Salam, hər vaxtınız xeyir olsun. Kanalın Şinefrində xəbərlərə baxırsınız. Ölkədə və dünyada baş verən ən son olaylardan anında xəbər tutmaq istəyirsinizsə, kanalımıza abunə olun və videoların daha çox insana çatması üçün bəyəni paylaşmağı unutmayın. Prezident İlham Əliyev fevralın 8-də Münhen Təhlükəsizlik Konferansı çərçivəsində çıxış edərkən bildirib ki, Bakı Qarabağ ermənilərinin hüquqlarını və təhlükəsizliyini müzakirə etməyə hazırdır. Ancaq bir şərtlə. O deyib ki, Dağlıq Qarabağ Respublikasının dövlət naziri kimi özünü təqdim edən Ruben Vardanyan heç bir halda danışıqlarda tərəf olmayacaq. Prezident Qarabağdakı erməni azlıqların hüquqları və təhlükəsizliyini Qarabağda doğulmuş və bütün ömrü boyu burada yaşamış nümayəndələrlə aparacağına deyib. İlham Əliyev deyib ki, Qarabağ erməniləri Azərbaycan vətəndaşlarıdır və onlar da Azərbaycanda yaşayan bütün azlıqlar kimi eyni hüquq və üstünlüklərdən faydalana bilərlər. İctimai fəal Bəxtiyar Hacıyevin Bakı Apellyasiya Məhkəməsində növbəti məhkəmə prosesi keçirilib. Apellyasiya Məhkəməsi Bəxtiyar Hacıyevin evdə ustaqlığına buraxılması ilə bağlı vəsaitini təmin etməyib. Xatırladaq ki, dekabrın 9-da Bəxtiyar Hacıyev xuliqanlıq və məhkəməyə hörmətsizlik ittihamı ilə saxlanılıb. Xətai rayon məhkəməsi onun barəsində 1 ay 20 gün həbs olması ilə bağlı qərar çıxarıb. Hacıyev dekabrın 15-dən aclıq aksiyasına başlayıb. Dekabrın 28-də isə o aclıq aksiyasını dayandırıb, lakin apellyasiya məhkəməsi onun həbsi ilə bağlı şikayətini növbəti dəfə təmin etmədikdən sonra yanvarın 9-da Bəxtiyar Hacıyev yenidən aclıq aksiyasına başlayıb və bugünə qədər aksiyasını davam etdirir. İrandan Azərbaycana 42 kiloqramlıq narkotik vasitə keçirmək istədilər. Dövlət Sərhəd Xidmətinin mətbuat mərkəzindən verilən məlumata görə, sərhəd qoşunlarının Horadiz və Göytəpə sərhəd dəstələrinə əməkdaşları tərəfindən 42 kiloqram 650 qram narkotik vasitələrin qaçaqmalçılıq yolu ilə İrandan Azərbaycana keçirilməsinin qarşısı alınıb. Keçirilmiş sərhəd axtarışı və əməliyyat tədbirləri nəticəsində fevralın 17-sində saat 23:40-da Biləsivar rayonunun Yuxarı Ağalı kəndi yaxınlığında bir ədəd bağlamada ümumi çəkisi 8 kg 250 qram narkotik vasitə, fevral ayının 18-də saat 23:30-da Füzuli rayonunun Arayatlı kəndi yaxınlığında yerləşən sərhəd zastavasının xidmətə rayisində isə 2 ədəd bağlamada ümumi çəkisi 20 kg 300 qram narkotik vasitə və fevral ayının 19-da saat 15:25-də Füzuli rayonunun Böyük Bəhmənli kəndi yaxınlığında yerləşən sərhəd zastavasının xidmətə rayisində bir ədəd bağlamada ümumi çəkisi 5 kg 100 qram narkotik vasitə marixuana aşkar olunaraq götürülüb. Avropa İttifaqının ikinci və daha böyük monitoring missiyası Ermənistana gedəcək. Müşahidəçilər Ermənistanın Azərbaycanla sərhədə bitişik ərazilərində yerləşəcəklər. 100 nəfərlik müşahidə qrupunda 8 fransız jandarma zabiti və 15 alman polisi olacaq. Qeyd edək ki, oktyabrın 19-dan dekabrın 19-una dək Avropa Siyasi Birliyinin Oktyabr-Praqa samitinin razılaşmalarına əsasən 40 nəfərdən ibarət ilk qrup Ermənistan olub. İkinci missiyanın göndərilməsi barədə qərar isə Avropa Komissiyası tərəfindən yanvarın 23-də qəbul edilib. Amerika Prezidenti Joe Biden Kiyevə gözlənilməz səfər edib. Twitter hesabında paylaşım edərək Joe Biden səfərini bu cür əsaslandırıb. O deyib ki, Kiyevə səfəri ABŞ-ın Ukraynanın demokratiyası, suverenliyi və ərazi bütövlüyünə sarsılmaz sadiqliyinin təsdiqidir. O, son bir il ərzində ABŞ-ın Ukraynaya görünməmiş hərbi, iqtisadi və humanitar dəstək göstərdiyini bildirib. Bununla da o, Atlantik okeandan Sakit okeana qədər ölkələrin koalisiyasının yarandığını və Ukraynaya dəstəyin davam etdiyini bildirib. Biden eyni zamanda deyib ki, Putin təxminən bir il əvvəl işğala başlayanda Ukraynanın zəif olduğuna və Qərbin parçalandığına inanırdı, ancaq o çox yanıldı. Fevralın 6-sında Türkiyədə baş vermiş zəlzələdə ölənlərin bugünə olan sayı açıqlanıb. Türkiyə Fövqəladə Vəziyyətin İdarə Olunması Agentliyinin verdiyi məlumata görə, Türkiyədə zəlzələdə həyatını itirənlərin sayı 41.156 nəfərə çatıb.
Və sonda fevralın 21-nə gözlənilən havaqda məlumatı diqqətinizə çatdırırıq. Milli Hidrometeorologiya Xidmətindən verilən məlumata görə sabah Bakıda və Abşeron yarımadasında hava şəraiti dəyişkən bulutlu olacaq, arabir tutulacaq, əsasən yağmursuz keçəcək. Güclü şimal-qərb küləyi günün ikinci yarısında mülayim cənub-qərb küləyi ilə əvəz olunacaq. Havanın temperaturu Bakıda və yarımadada gecə 5-7, gündüz 7-9 dərəcə isti olacaq. Atmosfer təzyiqi 761 mm civə sütunu təşkil edəcək, nisbi rütubət isə 60-70% olacaq. Azərbaycanın rayonlarında bəzi yerlərdə arabir yağıntılı olacaq. Dağlıq rayonlara qar yağacaq, axşama doğru tədricən kəsiləcək. Qərb küləyi ayrı-ayrı yerlərdə güclənəcək. Havanın temperaturu gecə 2-6, gündüz 10-15 dərəcə isti, dağlarda gecə 2-7, gündüz 2-3 dərəcə şaxta olacaq. Bax belə, bugünlük və bu saatlıq bizdən bu qədər. Görüşmək ümidi ilə hələlik.